Dəyərli müştərilərimiz, bu həftənin bazar günü, yəni aprel ayının 20-si saat 12:00-da yeni 20 yanvar filialımızın açılışıdır. Açılışa görə bütün məhsullarımız hamısı endirimli qiymətlərləndir. Zəhmət olmasa içəriyə yaxınlaş. Hal-hazırda içəri biraz boş görsənə bilər, çünki remonta görə bəzi mallar vurulmayıb, amma açılışa qədər bütün məhsullarımız hamısı yerbəyer olunacaq. Qiymətlərimiz onsuz münasib idi. Açılışa görə də daha da münasib qoymuşuq. Köynəklərimiz 9 manat, 10 manat başlayan qiymətlərlə, kişi cinsləri 10 manat, 15 manatdan başlayan qiymətlərlə və əlavə olaraq qadın və uşaq geyimləri hamısı univermağımızda, yeni mağazamızda mövcud olacaq. Açılışa görə iPhone 16 hədiyyəsi qoymuşuq. 50 manatdan yuxarı alış-veriş edən hər hansı bir şəxs iPhone 16 qazana bilər. Tam şəffaf şəkildə keçiriləcək və açılış günü mağazamıza birinci daxil olub, kassadan birinci keçən ilk birinci adam nə alsa onun yarısının pulunu ödəyəcək. Açılışa hamınız dəvətlisiniz. Bizi izləmədə qalın. Heç nə almayın. Sizə bax bir qardaş kimi məsləhət görürəm. Aprelin 20-sini gözləyin. 5 gün qalıbdı. Yaxınlaşın, buranı talan eləyin. İcazə verirəm.